Axı mən Səbəy övlad böyüdəcəm, əsgərcə mən hərbiyyəyə yola salacağam. Mən onda nə deyəcəm ona? Mənim övladlarımı ürəyim ürəkləri işlədiyi kimi geyindirib, keçindirib, yedizdirə bilmirəm. Nəyinə məliyəm, oğurluq eləməliyəm mən? kanalımıza müraciət edən Masallı rayon sakini İbarət Vəliyev bildirir ki, rayonda as təminatlı ailələrə dövlət tərəfindən göndərilən və imkanlı şəxslərin etdiyi yardımlar Qaraqalıq kəndinin ərazi nümayəndəsi Sübhan Zəliyev tərəfindən öz seçdiyi insanlara və qohumlarına verilir. Sakinlər bu haqqda müraciət etdikdə isə heç bir nəticə görmürlər. Şikayətçi əlavə edir ki, özü qaraciyər sirozundan əziyyət çəkir və sadəcə 130 manat təqaüd alır. Ailəmiz 5 nəfərdən ibarətdir. 3 övladım var. Özüm e, qaraciyər sirozundan əziyyət çəkirəm, 130 manat pensiya alıram. Dövlət ayrılan e, yardımları, bu köməkli gəlir imkanlı adamlar, onları bizim ərazi nümayəndəmiz zaliyə Subhan öz istədiyi adamlara, öz qohumlarına, öz yaxınlarına paylayır. Müraciət eləyisən, heç bir müraciətə qulaq asmır. Mən özüm xidmət eləmişəm, qardaşlarım xidmət edib. Sabah bir gün üzr istəyirəm, övladlarım xidmətə gedəcək. Vətən bir qardaşım 92-ci ildə şəhid olub Qarabağ torpağı uğrunda. Hal-hazırda yaşadığımız kənd orta məktəbi qardaşımın adına, da, Ədalət Vəliyev adınadır. Gedirəm müraciət eləyirəm. Müraciətlərə qulaq asmır. Bu adam 35 ilə yaxındır, ərazi nümayəndəsi işləyir, icra nümayəndəsidir. 35 ilə yaxın bu çapıb taladığı, yedigi taladığı onla işim yoxdur. Bu hal-hazırda verilən yardımları da yeyir. Kasıblara, imkansızlara, əlsiz ayaqsızlara verilən yardımları özləri yerlər, dükanlara qoyub satdırırlar. Hətta belədir. E, bunu yoxlamaq da olar araştırmaqdılar. Kənddə imkanlı adamlar alır yardımını hal-hazırda. İmkansızlar almır. Çünki imkansızlar hissəd eləyə bilmir, şikayət də eləyə bilmir, ala da bilmirlər. Şikayətçinin bildirdiyinə görə ərazi nümayəndəsi korrupsiyaya görə məhkəməyə çıxarılsa da həbs yazısı 1 il 6 ay əmək haqqından tutulma şərti ilə cərmə ilə əvəz olunub. Bu Zaliyev Subhan barəsində e, korrupsiyadan işgəsilik buna Bunun cinayəti aşkar olunub, korrupsiyada iş kəsilib. Bunun cəzasını e, cərimədən dəyişiblər, maşından 1 il 6 ay tutulmaq şərti ilə dəyişiblər. Bu 1 il 6 ay şərti cəza veriblər buna, e, maşından tutulmaqdan yaxşı. Bu korrupsioner səb bunu korrupsiyadan aşkar eliyibsə, bu cəriməni kəsiblərsə, bunu təzədən gətirib nə tər bu məmuru gətirib qoyurlar vəzifə başına. O bilinir də bu bu, bu, bu yaşar şey oldu ki bu korrupsionerdir. Təzədən bu korrupsioneri nə təhr gətirlər? Cənab prezidentə dəfələrlə kənd sakinlərindən müraciətlər olub. Telegramlar vurulub, məktublar yazılıb, dəfələrlən olub bunlar. Bunlar da baxılmır. Necə olur o? Məktublar, telegramlar nə təhr olunur, nəcür olunur? Bu adam hələ də işləyir. Bu korrupsioner hələ də xalqın qanını içir. Millətin qanını içir. Torpaqlarımız var. İcarə torpaqlarımız var. Bəblək xalqın torpağı var. Yeddi kənd bir sovetlikdir. Hektarlarla, 100 hektarlarla, 1000 hektarlarla icarəmiz var. Heç birisində bir köpüc pul köçürtməy eləmir. Sühünü yoldan pulları alırlar. Heç bir çək verilmədən, heç bir e, kitaba vurulmadan yoxlansın, xahiş eləyirəm, gəlin yoxlayın cənab prezident. Üzüm üstə tutub müraciət eləyirəm. Ümidim yerimiz sizsiniz. Bizim başqa yoxdur bölgümüz. Ümidimiz sizə gəlir. Xahiş eləyirəm gəlin yoxlayın, araşdırın. Bəlkə də mən yalan deyirəm. Bir yoxlayın, kimsəyə göndərin Bakıdan, gəlsin yoxlasın. Korrupsiyadan da yoxlatdırım bunu. Bu korrupsioner təzədən gətiriblər, qoyublar vəzifə başında. Başqa bölgələrdə korrupsionerləri E, əcazalandırırlar, işdən çıxardılar. Bunu işdən çıxartmadılar, bunu cəzalandırdılar. Getriyə talan elə, gəl təzədən cərimə ödə. On maaş ehtiyacı yoxdur ki, elə hal-hazırda gələn yardımları yeyirlər özləri üçün bu bəs eləyir olaraq. Qoyurlar dükana satırlar, qohumları firavan yaşayır, şos. Vətəndaş durumu ilə bağlı sosial yardımçı müraciət etdiyini, lakin nəticəsi olmadığını bildirib. Ünvanlı sosial yardım hamsını onun qohumları alır. Mən neçə illərdir sosial yardım ala bilmirəm. Axı mən sabah övlad böyüdəcəm, əskerciyə mən hərbiya yola salacağam. Mən onda nə deyəcəm ona? Mənim övladlarımı ürəyim ürəkləri işlədiyi kimi geyindirib, keçindirib, yedizdirə bilmirəm. Nəyinəməliyəm? Oğurluq eləməliyəm mən? Mənim 40 yaşım var, özüm xəstəyəm. Qazanc yerimdə yoxdur. Heç bir yerdə harda gedib işləyə bilərəm? Hal-hazırda da onsuz da iş yoxdur. Hər yer bağlıdır. Dəfələrlə məşğulluğa da müraciət etmişəm. Bu 190 manatdan ötrü getdim müraciət elədim. Dədim, yardımlar olunur. Dəyər özüm bilərəm kima verirəm, kima verirəm. Mən, mən, nə bilim, siyahı ondadır. O özü verir, öz qohumlarına verir. Gəlin yoxluqna araışı alın, görün kima verir, nəyinir. Xahiş eləyirəm, çox xahiş eləyirəm, mənim bu müraciətimə qulaq asasınız.